Bir qədər əvvəl mediada belə bir informasiya yayıldı ki, Azərbaycanın məşhur Forex şirkəti olan Investaz Türkiyəli iş adamının 1 milyon dollarını mənimsəməkdə iddiam olunur. Sonradan bu informasiya nə təksib, nə də rəsmi olaraq təsdiqini tapmadı. Mediada yayılan xəbərlərdən belə aydın olurdu ki, əslində baş verənlər daha çox Azərbaycanla bağlıdır. Məlumatda deyilirdi ki, Türkiyənin Birja Yatırımları Şurası daha əvvəl bir neçə dəfə cəza və cərimə tətbiq etdiyi investazı aparılan araşdırmalar nəticəsində yenidən cərimələyib. Şuranın həftəlik bülletenində qeyd olunur ki, Investaz 46.958 lira cərimələnib. Investazın rəhbəri Elşən Quliyev, idarə heyəti üzvü Ceyhun Abdullayev, icraçı direktor Ümit Arca barəsində cinayət işi başlanılır. Belə ki, Türkiyəli iş adamı Yunus Akgün Investazda öz hesabına 891.753 dollar yatırım edərək alqı-satqı etməyə başlayıb. Bir müddət sonra isə bu pul onun razılığı olmadan xaricdə başqa bir şirkətin hesabına köçürülüb. Bu məsələni aydınlaşdırmaq üçün Investazın Türkiyədəki ofisinə müraciət etsə də onu Bakıya yönləndiriblər. Azərbaycanda isə şirkət rəsmilərindən heç kim onu qəbul etməyib. Bundan sonra İstanbul Prokurorluğuna şikayət ərizəsi ilə müraciət edib. Araşdırma nəticəsində məlum olub ki, təxminən 1 milyon dollarlıq yatırım heç vaxt Yunus Akgünün hesabında olmayıb. Investaz onun üçün bir bulut sistemi yaradıb və iş adamı orada saxta alqı-satqı hərəkətləri edib. Daha sonra onun pulu Yeni Zelandiyada fəaliyyət göstərən Investaz Limited adlı şirkətin hesabına köçürülüb. Bu araşdırmadan sonra Investaz 1.836.538 lira cərimə olunub. Daha sonra istintaqa cəlb edilən Elşən Quliyev, Ceyhun Abdullayev və Ümit Arca iş adamı Yunus Akgünü tanımadıqlarını, belə bir müştərilərinin olmadığını, Yeni Zelandiyada fəaliyyət göstərən Investaz Limited şirkəti ilə heç bir əlaqələrinin olmadığını bildiriblər. İstintaqla müəyyən edilib ki, pul cəza aldıqdan sonra Investaz təcili şəkildə saytını, e-mail adresini və yatırımcı girişi panellərini dəyişib. İstintaqdan öncə şirkətin Türkiyədəki saytından Azərbaycandakı və Yeni Zelandiyadakı şirkətlərin saytına keçid olduğu, lakin araşdırmalardan sonra bu yönləndirmənin çıxarıldığı müəyyən olunub. İstanbul Prokurorluğu ittiham aktı tərtib edərək Investazın rəhbəri Elşən Quliyev, şirkətin idarə heyətinin üzvü Ceyhun Abdullayev və icraçı direktor Ümit Akcanın hər birinin 17 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. İşə İstanbul Ağır Cinayətlər Məhkəməsində baxılacaq. Hazırda davam edən məhkəmə prosesini izləyirik. Prosesin gedişini əslində Bakıda vətəndaşların şikayətlərini araşdırmağa davam edəcəyik. Qarşı tərəfin də mövqeyini dinləməyə hazırıq.